Rusiyada işləyən azərbaycanlıları nə gözləyir? Maliyyənin axının qarşısı kəsilə bilər. Sanksiyalar həmyerlilərimizə təsir edəcəkmi? Hər bir ailəyə təsir göstərəcək. Məmur və deputatlar ictimai nəqliyyatdan istifadə edirlərmi? Taksidən belə istifadə etməyi qəbahət hesab edən bizim məmurlarımız və yaxud məşhurlarımız var. Yol kənarlarında ət kəsimi. Heç bir gigiyenik qaydalara riayət olunmur. Qəssablar niyə qaydalara əməl etmir? Təzə başlamışam. Təzə köhnə söhbəti deyil. Standart burunlar, cizgisini itirən simalar. Hamı da eyniləşir. Plastik əməliyyatla gözəlləşməyin riskləri. Saxta gözəllik, saxta ideyalar doğurur. Hər bazar 20:30-da bizi izləməyi unutmayın.